Hardasa bir mikrosiklıydı ve demek olar ki bugüne kimi yani ağır oyunlarımız oldu, ağır günlerimiz oldu. Hansı ki Avroliga'dan belə deyək uzaqlaşdıq. Yani tam fikrimiz daha çok Avroliga'daydı. İstər-istəməz çempionata da artık çalışırdık ki düzgün başlamağa, düzgün hazırlaşmağa. Ama bugün uşaqlara, futbolçulara deyiləsi bir söz yoktu. Yani sona kimi olmayan gücü belə deyək üzə çıxartdılar və sonda xeyli sayda gol episodları yarandı və sadəcə topun qapıdan keçməsi qalmışdı. Amma ümumən belə deyək yəni Azal komandası sona kimi çalışır ki meydanın çox yerində hər bir oyunçularımızla təkə-tək oynasınlar meydanın hər yerində və buna demək olar ki nail oldular. Amma yenə də axırda futbolçular oyunu daha da tezləşdirdilər, daha da sürətləndirdilər və belə bir gol episodları oldu. Və əlbəttə ki, düzgün qeyd elədi Vahid müəllim ki, çox vacib bir gol vurdular oyunun əvvəlində, hansı ki standart vəziyyətdən. Amma belə ümumən hardasa bunu gözləyirdim, çünki son biz 5 günü götürsək, hansı ki Eintrachtlı oyunu götürsək və 9 saat getdiyimizdə yolda olmuşuq və hardasa 7 saat gəldiyimizdə yolda olmuşuq. Bu az bir vaxtın içində belə bir adaptasiya keçmək futbolçu istər-istəməz yani belə bir atmosferdən gəlib bura düşmək o qədər azarkeş qarşısından və belə bir psixoloji hardasa hazırlamaq çətin idi. Amma buna baxmayaraq futbolçuların hər birindən razı qaldım və bugün mənim belə deyək birinci tələbim futbolçuların o idi ki, həddindən artıq səbirli olmalıyıq. Yəni çünki Azal komandasını bilirik ki, çox oyunçuyla yaxşı pressing eləyə bilirlər və ola bilər ki bizim hansı ki liderlərin oyunu bir o qədər alınmasın da get-gedə bunu ələ ala bilək bu oyunu və bunu hardasa oyundan əvvəl demişdim. Yenə də birinci sən əvvəllərində, ortalarında biraz əsəbləşdi futbolçular, biraz oyun getmirdi, biraz özlərini tam oyuna kökləyə bilmədilər, amma get-gedə əksinə ikinci hissə düşünürəm ki özlərini daha sərbəst apardılar və get-gedə oyunu daha da yaxşılaşdırdılar. Azal komandasını təbrik eləmək istəyirəm. Yəni 5 oyundan 4 qələbə bu çox yaxşı göstəricidir. Çox gözəl göstəricidir və Vakif müəllimin komandasında həmişə biz mübarizliyi görmüşük, həmişə bu futbolçularda olan həvəsi görmüşük, bunu yarada bilib və bunun hesabında bugün qalib gəldilər. Həddindən çox istəkli idilər və istəyirdik ki 5-ci qələbəmizi qazanaq, çempionat görürük ki, özünüz görürsünüz ki, hər turda hansısa bir düşünülməyən nəticə olur, hər turda hansısa bir məğlubiyyət və yaxud yaxşı bir qələbə olur. Amma buna baxmayaraq futbolçular çox əziyyət çəkdilər. Yəni təkcə məğlub olmalarına baxmayaraq. Buna görə belə o qədər də üzgün deyiləm, belə deyim açığı. Hardasa buna hazır idim. Yəni belə bir məğlubiyyətə hazır idim. Və belə qarşıda hardasa milli komandanın oyunçularını götürsək, digərlərinin hardasa bir 12-13 gün yaxşı vaxtımız olacaq. Həm istirahətə, həm tam çempionatı daha yaxın analiz etməyə, rəqiblərin oyununa baxmağa, yəni video yazılarına baxacağım. Və düşünürəm ki, biz indidən sonra daha düzgün hazırlaşacağıq çempionata. Çünki tam fikrimiz olacaq çempionatda, yəni Avroliqa oyunları qaldı kənarda. Və beləcə, layiq mən sizə uğurlar arzulayıram, təbrik edirəm bir daha. Və belə qarşıdakı çalışacaq oyunlarda, oyunlara, yəni futbolçuları tam çempionata düzgün hazırlaya bilək.